gelişimiz izlədiyiniz kimi dostlar davam edir. Gözəl canlı bir ifa gəldi. Bu dostlarımız Aksu rayon Uşaq Musiqi Məktəbindən gəliblər studiyamıza. Hər birini salamlayıram və istəyirəm ki, yaxınlaşım, onları biraz ətraflı tanıyaq. Xoş gəlmişsiniz dostlar. Salamlayıram hər birinizi. Çox sağ olun gözəl ifaya görə minnətdaram. İlk olaraq səninlə tanış olaq. Adın nədir? Məmmədov Nihat. Nihat, bax bu sahəyə olan həvəsindən danış. Biraz özün haqqında məlumat ver, müsabiqələrdə iştirak eləmişsən, qoy dostlarımız səni yaxından tanısın. Bəli, mən Məmmədov Nihat. Musiqi məktəbində 5-ci sinifdə oxuyuram. Müəllimim Ramiz müəllimdir. Bir çox müsabiqələrdə, tədbirlərdə iştirak eləmişəm. Böyük nailiyyətlərim olub. Ən çox da Ramiz müəllimə təşəkkürlərimi bildirirəm ki, o bizə çox əziyyəti olub. Aha, çox sağ olsun Ramiz müəllimə, biz də salamlayırıq, çox sağ olsun deyirik, çox sağ ol. Bu dostumuza yaxınlaşaq, salam. Salam. Adın nədir sənin? Nəviyyə, salam. Cəlal, biraz bunu aşağı elə sənin üzvü dostlarımız yaxşı görsünlər. Cəlal, sən danış özün haqqında, sən neçə ildir bax tarla məşğulsan, çalışsan? Mən tarlan 3 ildir məşğul oluram. Bu aləti sevdiyim, bu aləti baxırdım. Televizorda baxırdın, necə gözəl çalırlar, hə? Sən də dedin ki, niyə də mən yox, hə? Bu dostumuzla tanış olaq. Adım Qasımov Hüseyin. Musiqidə 3-cü sinifdə oxuyuram. Mən də elə Cəlalın dedikləri kimi elə televizora baxırdım. Sadəcə olaraq televizorda izlənmişsən və həvəslənmişsən. Sənin adın nədir? Cavadova Sevdi. Musiqidə 4-cü sinifdə oxuyuram. Bir çox müsabiqələrdə iştirak etmişəm. 3-cü Respublika müsabiqəsində də Fəxri Fərman adını almışam. Ay, afərin sənə. Sənə necə həvəs yarandı? Evdə var yəni bu halətdə çalan? Əvvəllər olub. Kim olub? Babam. Sən onun davamçısısan da, belə deyək, hə? Bəli. Demirsən, mən babanın sənətini davam etdirməliyəm, hə? Bəli. Afərin sənə, uğurlar arzulayıram hər birinizə və təbii ki, Nağarada dostlarımızı Elşən müəllim müşahidə edirdi. Çox sağ olun. Və Aksudan gələn elə dostlarımız var ki, növbəti ifanı eləyəcəklər hal-hazırda bizim üçün. Gəlin onları dinləyək. Oh,
Çox sağ olun. İbrahim, buyur, gəl, əyləş burada dostum. Buyur, gəl, səninlə söhbətimiz olacaq. Deməli, tarda İbrahim dostumuzu Rövşən müəllim müşahidə elədi. Çox sağ olun. Nağarada Elşən müəllim və kamançada Ruhid müəllim. Minnətdarıq. Sən isə biraz söhbət eləyək, tanıt özü. Buyur mikrofonu dostum. İbrahim, özün haqqında məlumat ver. Neçə ildir, bax, xanəndəlik eləyirsən, xanəndəlik sinifinə gedirsən, danış ətraflı, dostlarımı sən tanısın. Mən 3 ildir xanəndəliyə gedirəm. Müəllimim Kamil Ağayevdir. Çox sağ olsun, əziyyətinə görə öyrədir məni. Axsu rayon Uşaq Musiqi Məktəbinin rəhbəri Yaqub Səfərovu istəyirəm ki, studiyamıza dəvət edeyim, o daha ətraflı bizə məlumat versin. Buyurun, Yaqub müəllim, gəlin. Xoş gəlmişsiniz. Xoş gəlmişsiniz olsun. Çox sağ olun ki, Axsudan uşaqları yığmışsınız, gətirmişsiniz bizim studiyamıza. Bir çox rayonlardan bizim qonaqlarımız olur. Axsudan ilk dəfə idi ki, dostlarımızla gəlmişsiniz. Buyurun, siz fəaliyyətiniz haqqında, yəni musiqi məktəbi haqqında ilk olaraq məlumat verin. Öncə fürsətdən istifadə edib sizi salamlayıram və sizə və Elnarə xanım rəhbərinizə dəvətiniz üçün öz təşəkkürümü bildirirəm. Axsu rayon uşaq musiqi məktəbi 1967-ci ildən daha görkəmli bəstəkarımız Qara Qarayevin təşəbbüsü ilə yaradılmışdır. Hal-hazırda Axsu rayon Uşaq Musiqi Məktəbində 294 şagird təhsil alır və 83 müəllim çalışır. Nə gözəl, nə gözəl. Hansı şöbələr var? Məktəbimizdə 8 ixtisas üzrə dəstər aparılır. Xanəndəlik ixtisası üzrə, balaban ixtisası üzrə, fortepiano ixtisası üzrə. Sonra qarmon, tar, bu il yeni açılmış violin ixtisası üzrə dəstər aparılır. Yəqin ki, məktəbinizin uzun zamandır, yəni fəaliyyət göstərir, çoxlu nəaliyyətləri də olub, düzdür? Bəli. Buyurun, nəaliyyətləriniz haqqında da məlumat verin. Nəaliyyətlərimiz ondan ibarət olub ki, demək olar ki, Respublikada keçirilən bütün festivallarda məktəbimizin şagirdləri iştirak ediblər və nəaliyyətlər əldə edirlər. Ulu Öndər Heydər Əliyevin anadan olmasının 95 ilinə müsabiqəsi elan olunmuş, həsr olunmuşdur. Həmin müsabiqədə bizim məktəbin tarixçisi üzrə Cavadov Vasif fəxri fərmanla təltif olunmuşdur. Aha, nə gözəl. Bu balaca dostumuzla da biraz söhbət eləyək. Sənin də nəaliyyətlərin var da yəqin ki, buyur, götür mikrofonu, danış. Bəli, bəli, var. Yəqin rayon tədbirlərində iştirak eləyirsən, hə? Bəli, bəli. Bax, xanəndəlik eləyirsən də, elə olunmu ki, məsələn, canlıdır da, insanların qarşısına çıxmışsan, çoxlu insanlar səni izləyir, həyəcanlanmışsan, hansısa sözü unutmuşsan. Olur belə bir hadisə başıma gəlim, yəni maraqlı bir hadisə danışa bilərsən? Həyəcanlanmışam, bəli. Həyəcanlanmışsan, amma özü tez toparlanmışsan, yoxsa necə? Bəli, bəli, toparlanmışam. Heç olmayıb, dayanmışsan, durmuşsan, baxmışsan, vay, nə qədər millət var burada. Xeyr, xeyr, o fikirləşmə. Olmayıb elə. İbrahim, bax, axırıncı dəfə hansı tədbirdə iştirak eləmişsən, məsələn, o haqda danış. Seyid Çünüskünün 130 ilinə əsr olunmuş konsertdə iştirak etmişdim. Qonaqların da rəğbətini qazanmışdım. Nə yaxşı, afərin. Mən sizə uğurlar arzulayıram. Sizə də Yaqub müəllim, çox sağ olun. Bugün gəldiniz, verilişimizdə iştirak elədiniz. Canlı ifalar dinlədik, minnətdarıq. Uğurlar arzulayırıq hərdinizə. Əziz dostlarımız, burada verilişimiz yekunlaşır. Özünüzə yaxşı baxın, gələn verilişimizdə görüşərik. Sağ olun.